Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Ferman Kerimzade'nin Koca Kartal'ın Ölümü romanından növbəti sayfeleri təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. İraklinin kefi köküydi. Onun hökmdar olduğu Kaxetiya Şəki xanlığı boyduydı. Amma o xan değildi, çar idi. Bu qədər Azərbaycan xanını da öz ətrafına yığmışdı ki, Şəkini məğlub eləsin. Çünki Hacı Çələbiyə onun gücü çatmırdı. Neçə dəfə cəhd görsə də baş tutmamışdı. Ona görə siyasətini dəyişmiş, xanları öz tərəfinə çəkib bura yığmışdı. Dünən səhər atlılarını kürək çayı boyunca göndərib öyrənmişdi ki, xanlar düşərgələrini bir-birindən xeyli aralı qurublar. Onların bir-birləri ilə heç bir əlaqəsi yoxdur. Bir yerə toplaşsalar da küsülüdülər. Heç birinin sözü yəqin ki, o birisinə xoş gəlmir. Belə bir fürsəti əldən vermək olar. Bu elə bir fürsətdir ki, onu əldən versən, ömür boyu o bir daha sənə yaxın düşməz. Ona görə də gecə oturub tədbir tökmüş, hər şeyi ölçüb biçmişdi. Günorta xanlar onun görüşünə gəldilər. İrakli çadırdan çıxmadı. Onları öz ayağına gətirmək istəyirdi. Xanlardan isə heç biri buna əhəmiyyət vermədi. Birlikdə içəri girdilər. Taxtında oturmuş İrakli ilə görüşüb kürsülərdə oturdular. İrakli özünü dartıb oturmuşdu. Sağ tərəfdən dayanan tərcüməçi müsəlman paltarı giymişdi. Başına qoyduğu uca papağın üstündən şal bağlamışdı. Şalın saçaqları onun çiyinlərinə tökülmüşdü. Sir sifətindən də gürcü oxşamırdı. İrakli dilləndi. Pənah xan, Qarabağın nə qədər qoşunu var? Bu cür müraciət Pənah xanın xoşuna gəlmədi. Qarabağın qoşununun sayını Qarabağ xanı bilir. İraklinin rəngi dəyişdi. Bu hücumun baş sərkərdəsi kimi mən qoşunun sayını bilməliyəm. Pənah xan əsəbləşdi. Biz hələ baş sərkərdə seçməmişik. Siz seçmək bacarsaydınız, onda elə özünüzə şah seçərdiniz. İraklinin belə danışmağı xanların dördünə də toxundu. Heydər Qulu xan özündən çıxdı. O bizim öz işimizdir. Çar İraklinin bu cür danışmağını yersiz hesab eləyirik. Gəncə xanı da İraklini tanıya bilmirdi. O həmişə mehriban və həlim danışardı. Birdən-birə o tamamilə dəyişmişdi. O dedi, Hörmətli İrakli, xanlar sənin fikrini bilmək istəyir. Şəki alınandan sonra necə bölünəcək? İrakli baltanı kökündən vurdu. Şəki bölünməyəcək. Bizim qədim torpağımız kimi Kaxet torpaqlarına birləşdiriləcək. Gəncə xanı bu cavabdan özünü itirdi. Necə? Olmaya biz sənin uşağınıq? Olmaya biz sənin uşağınıq? Hara buyurursan ora gedək? Xan çarın buyruğuna baxmalıdır. İrakli özü belə bir söhbət yolu seçmişdi ki, onları birlikdə tutsun. Xanların dördü də ayağa qalxdı. Onda bizim söhbətimiz tutmadı. Biz gedirik. İrakli əllərini bir-birinə vurdu. Bunları yola salın. İçəriyə pəhlivan cüssəli döyüşçülər girib, xanları təhsilah eləyib, dördünün də qollarını bağladılar. Tərcüməçinin rəngi alınmışdı. O, Pənah xanın gözlərindəki kədəri gördü. Qırıq-qırıq da olsa, söyüş, nifrət səsləri eşidilirdi. Pənah xan qışqırdı. Mənim qoşunlarım sənin daşını daş üstündə qoymayacaq. İrakli tərcüməçidən onun nə dediyini soruşdu. Tərcüməçi tərcümə elədi. Sənin qoşununu sərçə kimi qıracam. Şah Abbasın heyfini almaq mənim boynuma düşüb. Mən sizi Şəki qızılına həvəsləndirib, özüm bütün Azərbaycana hakim oldum. Mərdan bəy topçubaşı imkan tapıb çadırın yanına bağlanmış atın birinin cilovunu ələ keçirdi, tullanıb yəhərə qalxdı. O
aralanında kürcüler başa düştüler. Biri tüfengini ona tuşladı, gülle açtı. Ama gelmedi. İkinci gülle açılana kadar o artık gülle mesafesinden uzaktaydı. Xanların dördünü de bir çadıra getirdiler. Dördünün de kolu arkadan bağlıydı. Pənah xan Gəncə xanına dedi: "Bu da senin gördüğün iş. Mən ne bilim o belə xəyanətkar olacaq. Bütün ölkəni verdik bada." Hüseyin xan dedi: "Allah kərimdir. Kərimin quyusu dərindir," deyə Heydər Qulu xan dilləndi. "İndi kimdən kömək gözləyə bilərik?" Hüseyin xan dedi: "Görmədiniz, mənim eşik daşım aradan çıxdı. İndi düşərgələrin hamısına xəbər verəcək." Pənah xanın sifətinə qan qaçmış, qıpqırmızı olmuşdu. Ağıllarına gələ, dörd qoşunu birləşdirib bunu mühasirəyə alalar. Bir də ki, biz olmayandan sonra qoşun neyinəyəcək? Bax, ayrılığın axırı budur. Onlar çadırda xeyli qaldılar. Sonra Pənah xanı çağırdılar. "Yəqin ki, öldürməyə aparırlar," deyə Gəncə xanı kövrək səslə dilləndi. "Yox, hələ buna ürək eləməz." İki nəfər ucaboy gürcü Pənah xanın gəlmədiyini görüb, onun qollarını gərib çadırdan çıxarıb İraklinin çadırına apardılar. O içəri girib qürurla onu əsir etmiş hökmdara baxdı. İrakli gürcü dilində nəsə dedi. Pənah xan onu başa düşmədi. Dönüb yanında tərcüməsini görmədi. Qışqırıb nə dedisə adamları əl-ayağa düşdülər. Belə kəstirdi ki, tərcüməçi yoxa çıxıb. Onu axtarıb tapa bilmirlər. Sonra başqa bir tərcüməçi tapıb gətirdilər. İrakli dedi: "Sən bir nişanə ver, qoy qoşunların onu görüb bizim əmrimizə tabi olsun." Pənah xan güldü. Kinayi ilə qəhqəhə çəkdi. "Mən Pənah xanam, ey sənin üçün uşaq deyiləm. Onda səni edam etdirəcəm." Pənah xan tərcüməçiyə dedi: "Hökmdarına başa sal ki, Pənah xan ölümdən qorxan oğul deyil." Kür çayı ilə bir atlı keçirdi. O atın yalına yatmışdı. Atın gözləri böyüsə də üzü çayın gür yerini keçdi. Sahilə yaxınlaşdı. Dayaz yer tapıb sahilə çıxdı. Ağacların arxasından keçəndə bir əl onun atının cılığından yapışdı. Şirin şəkil ləhcəsində dedi: "Atdan düş görüm." Oğlan əlaçsız qalıb düşdü. Doğrudan da palıtların arasından meşənin dərinliyində çadır görünürdü. Yüngül yerişlə çadıra getdilər. Onun atının cılovundan tutub gətirmiş kişi onun dayanıb gözləməsini tapşırıb çadıra girdi. Tez də qayıdıb onu içəri çağırdı. Oğlan çadıra girəndə gördü ki, Hacı Çələbi çadırın ortasında dayanıb. Oğlanı görəndə əsəbləşdi. "Sən niyə gəlmisən? Səni çağırmışam. Başqa yolum qalmadı. Hə, de görüm nə olub?" "İrakli Qarabağ, Naxçıvan, İravan və Gəncə xanlarını həbs elədi." "Niyə?" "Onlar İrakliyə cavab qaytarırdılar." Bu cavan oğlan İraklinin yanındakı tərcüməçi idi. Neçə illər idi ki, o Hacı Çələbiyə Şəkinin əleyhinə verilən hökmləri çatdırır, onu vaxtında xəbərdar edirdi. Öz başına qaçıb gəlməyi Hacı Çələbini belə vacib xəbərlərdən məhrum qoya bilərdi. Ancaq indi ona haqq qazandırdı. Ondan bütün xəbərləri öyrəndi. "Aparın, yedirin, quru paltar verin, yatıb dincəlsin. Sərkərdələri də yanıma çağırın." Sərkərdələr gələnə qədər Hacı Çələbi özünü külün sahilinə yetirdi. Sərkərdələr onun çağırışına gəlmişdi. Topçu alayının böyüyü, süvari alayının başçısı, tüfəngçilər alayının böyüyü. Ancaq heç biri onun qadağasını pozub kürə, ona yaxınlaşmağa ürək eləməyib, ağaçların daldasında gizlənmişdilər. Üçü də ona baxır, təəccüb edirdilər. Birdən Hacı Çələbi dönüb qışqırdı: "Hanı sərkərdələr? Biz burduyuq. Orada nə ölümümüz var? Yanıma niyə gəlmirsiz?" "Xan sağ olsun, biz sizin qadağanı poza bilmirik." Xan gördü ki, özü öz qadağasını pozur, özünə gəldi. Sürətli addımlarla geri qayıtdı. "Eşidirik, hörmətli xan.
İrakli bütün Azerbaycan hanlarını alladıb həbsəliyib. Onların üçü də sevindi. Ay nə olub? Onlara o da azdı. Siz niyə sevinirsiniz? Topçu sərgərdəsi onların arasında ən cəsarətlisiydi. Ona görə xanla söhbətə girişdi. Niyə sevinməyə xan sağ olsun? Onlar hamısı yığışıb gəlib Şəkini dağıtmaq istəyirdilər. Allah da onların belasını verib. Bəli, Allah onların belalarını verib. Ancaq indi biz nə eləməliyik? Heç nə. Kənardan baxıb gülməliyik, ləzzət almalıyıq. Düşmənlərimiz belaya düşüb. Şəkiyə xəbər göndərək, qoy bayram eləsinlər. Xan onun sözünü kəsdi. Qara bayram. Niyə? Deyə topçu alayının başçısı soruşdu. Çünki bütün Azərbaycan İraklinin əlinə keçir. Xan onları ciddi bir görkəmlə süzdü. Mən deyirəm ki, külü keçib onları xilas etməliyik. Hər iki sərkərdə bir-birinə baxdı. Onların üçü də bu fikirlə razı deyildi. Xan dinləndi. Razı deyilsiniz? Dinmədilər. Xan yenə soruşdu. Sərkərdələr xanın fikri ilə razı deyillər. Balaca boy, bir yerdə qərar tutmayan, xandan da sözünü gizlətməyən topçu sərkərdəsi dedi. Xan sağ olsun, bizə 3 gün möhlət ver fikirləşək. 3 gündə hər şey məhv ola bilərdi. Ona görə də xan dedi. Nə qədər fikirləşirsiniz, fikirləşin. Külü keçmək gərəkdir. Onlar üçü də bir-birinə baxdı. Gördülər ki, xanı bu fikirdən döndərmək mümkün deyil. Ona görə də topçu sərgərdəsi soruşdu. Xan sağ olsun, külü nə vaxt keçək? Gecə. Xoruz banı hücum eləməliyik. Gedin hazırlığınızı görün. Xan bir dəstəni indidən, kürdən keçirib, sağ sahildə keşikçi nöqtələri qoymaq əmri verdi. Atların ağzını bağlamışdılar ki, kişniyib səs salmasın. Toflara aparan arabaların təkərlərini yağlamışdılar ki, cırıldamasın. Səməndər buraya dəriyə 4 at gətirmişdi. Onları ata mindirib, özü də onlarla bərabər Kürün sahilindəki təpələrin birinin üstündə qurulmuş çadıra gətirdi. Hacı Çələbi çöndü. Heç bir söz demədən bir-bir onları qucaqladı. Sonra əllərini hələ ulduzlar görünən göylərə qaldırıb dedi. Ey Allah, sənə inanmayan namərddi. Sənə çox şükür ki, bizi basqınlardan qutardın. Bir-birimizlə düşmənik, ancaq ətimizi yesək də sümüyümüzü atmarıq. Ey Allah, sən niyə belə elədin ki, birimizin yüksəlməsini istəmirik? Bu əhvalat 1752-ci ildə baş vermişdi. Qoca qartala xəbər gətirdilər ki, 5 qoşun birləşdi. 1 qoşunsa aradan çıxdı. Qoca qartalın gözlərindəki parıltı itdi. Göz qapaqları endi, qanadları sallandı. Elə bil, cavan qartallar bunu gözləyirmiş. Hərəsi bir tərəfdən polatdan tökülmüş dimdikləri və caynaqları ilə onun üstünə düşdülər. 300 il yaşamış qoca qartal elə bil olmayıbmış. Dünyaya gəlib, heç bu qədər yaşamayıbmış. Cavan qartallar onu parçalayıb elə yoxa çıxartdılar ki, sanki nə müdrikə, nə başçıya ehtiyacları olubmuş. Sonra da hərəsi öz yuvasına çəkildi. Göydən fırlana-fırlana yerə doğru enən lələkləri görəndə hər dəfə qoca qartalın ölümü yada düşür. Odur ki, heç kim indiyə qədər qartalın ölümünü görməyib, görməyəcək də. Hörmətli dinləyicilər, Fərman Kərimzadənin Qoca Qartalın Ölümü romanından səhifələri dinlədiniz. Oxuyurdu Respublikanın xalq artisti Roza Tağıyeva.